Azərbaycanda, Britaniyanın Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri James Sharp dedi. Belə ki, dünən o Ağdama, bu konferans çərçivəsində, Ağdama səfəri çərçivəsində artıq orada aparılan bərpa quruculuq işləri ilə bağlı və mina təmizləmə işləri ilə bağlı vəziyyətlə tanış oldu və bildirdi ki, artıq indidən Anamanı bu məqsədlə təbrik etmək olar. Digər çıxışçılardan Azərbaycan Respublikası Prezidentinin köməkçisi Hikmət Hacıyevin nitqi diqqət çəkdi ki, belə ki, o vurguladı ki, mina təmizləmə prosesi ilə bağlı, bəli, Ermənistan Azərbaycana mina xəritələrini təqdim edib, lakin bu mina xəritələrinin doğruluğu yalnız 25% təşkil edir. Cənab Hacıyev daha sonra vurguladı ki, Azərbaycan üçün hal-hazırda ən prioritet məsələ məcburi qaçqın və köçkünlərin öz doğma yurt yuvalarına sağlam şəkildə qayıtmasıdır ki, burada da mina təmizləmə prosesi öncüllük təşkil edir. Bundan başqa prezidentin köməkçisi vurguladı ki, beynəlxalq təşkilatların ayırdığı maliyyə vəsaiti hələlik mina təmizləmə prosesinə kifayət deyil. Bu nəinki Azərbaycan, dünyadakı digər mina dan zərər çəkmiş ölkələri də buraya əhatə etmək olar. Digər çıxışçılardan Avropa İttifaqının Azərbaycandakı nümayəndəsi Peter Mikhalkonun misal göstərmək olar. O da Azərbaycanda aparılan mina təmizləmə işlərinin olduqca uğurla davam etdiyini vurğuladı və bundan sonraki mərhələdə də Azərbaycana bunun üçün yetərincə vəsait və ekspertlərin göndəriləcəyini qeyd etdi. Qeyd etmək istəyirəm ki, ümumilikdə 3 gün ərzində davam edir bu beynəlxalq konfrans. Dünən onlar qeyd etdiyim ki, qonaqlar işğaldan azad olmuş Ağdamda və minalardan ən çox zərər görmüş bölgəmiz olan Ağdamda oldular. Bugün isə konfransın sonuncu günüdür və bir neçə panel müzakirələr keçirilir və bu panel müzakirələr çərçivəsində də mina təmizləmə fəaliyyətinin daha da təkmilləşməsi yolları böyük auditoriya kütləsinə çatdırılır. Təşəkkür edirəm Aydın, məndən hələlik bu qədər. Söz təkrar sizdə, mərkəzi studiyada. Təşəkkür edirəm ətraflı məlumat üçün.